Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Xilas ediciler günlerdir aramsız çalışmalardan sonra Malatya'da Azerbaycanlı tələbələrin uçqun altında kaldığı binaya daxil ola bildiler. Bir saat içinde onların durumuna aydınlık gelecek. Az Politika info haber verir ki, bunu Türkiye Prezidenti ofisinde çalışan Azerbaycanlı Profesör Aygün Attar sosyal şebekedeki hesabında yazıb. Bütün darda olanları kurtar Allah'ım deyə dua edən profesör, tələbələrin ailələri və yaxınlarının da binanın qarşısında gözlədiklərini vurğulayıb. Xatırladaq ki, zəlzələ zamanı Azərbaycanlı tələbələr Gündüz Nazərzadə, Human İsmayıllı, Samir Quliyev və Şahin Vəliyev dağıntılar altında qalıb. Onların sağ olduğu ehtimal edilir.